Nasıl? Bak, bir tarafı yanına koyar. Kat bulanın başına bu da. O kentten getiririm bak, o kentten. 5 kilometre, 6 kilometre. Şəkinin Cəfərabad kənd sakinləri insan həyatı üçün ən vacib nemətlərdən sayılan suya həsrətdilər. 2500 nəfərə yaxın əhalisi olan kəndin yaxınlığından Yevlax-Zaqatala-Gürcüstanla dövlət sərhədi magistral yolu və Bakı-Balakən dəmir yolu xətti keçir. Sakinlər deyir ki, su əldə etmək üçün min bir əziyyətə qatlaşmaları bir yana, həyatı təhlükə ilə də üz-üzə qalıblar. Belə ki, kəndin yeganə içməli su mənbəyi olan bulaq, magistral yolun qarşı tərəfində yerləşir. Çarəsiz əhali də hər gün avtomobil yolunu keçərək su daşımağa məcburdular. Bax, budur bizim əziyyətimiz, zulmümüz. Uşaq gəlir, qadın gələnmir, yolu keçənmir. Səhər gəlirəm, saat 12-yə kimi mən zorla gedirəm öyə, 2 dənə kanistrinə. Kanal suyu içirik, içindən heyvan çıxır, qoyun peyni çıxır, nə bilim mən, zircivil. Bax, sulamağa da yaramır, adam ətürpənir. Qadındır, uşaqdır, gəlir, təhlükəlidir, yolu keçənmir, dolu gəlir, boş gəlir, dolu keçənmir. Mən sudan 7 kilometrə gedirəm, 8 kilometrə gedib su gətirirəm. Əksər cəmaat məcbur qalıb sağlamlıq üçün təhlükəli olan çay suyundan istifadə edir. Cavanşir müəllim də gəlir, deputatımız hər il seçirik, 5 il çıxır gedir. Deyir, elə su keçəcəm ki, sən qoxuna da açıb, qazın üstünə qoysan su verir. Bir şey deyiləmir. Cəmaat pis gündədir. Vallah yazığıq. Çıxırıq yola, su yoxdur. Biz nəylə dolanıq? İlin günün bu vaxtında kənd sovetinə də deyirik. Biz hər yana müraciət edirik, bizim sözümüzə baxan yoxdur. İllərdir həllini tapmayan problemlə bağlı kənd bələdiyyəsinə üz tutduq. Bu məsələ barədə kənd icra nümayəndəliyi, bələdiyyə, müvafiq orqanlar qarşısında məsələ qaldırmış. Son zamanlar rayon icra hakimiyyətinin təşəbbüsü ilə kəndə subartisan quyusu ayrılmış. Yaxın günlərdə onun həyata keçirilməsi təmin olunacaqdır. Problemlə bağlı deputat Cavanşir Feyziyevin də münasibətini öyrəndik. Mən bir neçə dəfə həmin kənddə olmuşam və vətəndaşlar bu məsələni qaldırıb və biz müvafiq qurumlarla həmin kənddə subartezyan quyusunun qazılması haqqında danışıqlar da aparmışıq. Amma problem sonunda vətəndaşların özünə dirənib qaldı. Çünki o zaman ki, Cəfərabad kəndində su çıxarılması üçün, vətəndaşların içməli su ilə təmin olunması üçün artezyan quyusunun qazılması haqqında qərar qəbul olunmuşdu. Kəndin bir sıra sakinləri həmin artezyan quyusunun harada qazılması haqqında mübahisə etdilər və nəticədə vətəndaşlar özləri elə bir qərara gələ bilmədilər ki, bu artezyan quyusu harada qazılmalıdır. Millət vəkilinin açıqlamasından bəlli oldu ki, günah vətəndaşın özündədir. Hər kəs günah keçisi axtarsa da, əziyyət çəkən yenə də suya möhtac qalan kəndlilərdir.